Pedaqoji əməkdaşlıq əlaqələrinin yaradılması məqsədi ilə Quba və Biləsuvar rayon təhsil şöbələrinin birgə fəaliyyət planına əsasən Biləsuvar rayonunun Xırmandalı kənd 1 nömrəli tam orta məktəbinin və Biləsuvar şəhər 4 nömrəli tam orta məktəbinin pedaqoji kollektivləri Biləsuvar rayon təhsil şöbəsinin rəhbərliyi və əməkdaşları Quba rayonuna səfər edib. Səfər zamanı Biləsuvar şəhər 4 nömrəli tam orta məktəbinin pedaqoji heyəti Quba şəhər 1 nömrəli tam orta məktəbdə, Xırmandalı kənd 1 nömrəli tam orta məktəbinin əməkdaşları isə Qəsrək kənd tam orta məktəbində olublar. Qabaqcıl pedaqoji nümunələr, müəllim və məktəb rəhbərlərinin nümunəvi iş üsulları öyrənilib. Görüşdə pedaqoji əməkdaşlığın faydaları, qarşılıqlı pedaqoji dəstək tədbirlərinin həyata keçirilməsi və gələcək perspektivlərin müəyyənləşdirilməsi ilə bağlı dəyərli masa arxasında fikir mübadiləsi də aparılıb. Sizin burada bizimlə bir iştirakınız onu göstərir ki, bu nə qədər sizdə təhsilə maraq, nə qədər sizin qəlbinizdə təhsilə yandı. Var ki, siz bugün bura gəlmiş. Hər bir şey yeniliyin üzərində qurulub. Səfər çərçivəsində Quba və Biləsuvar təhsil şöbələri arasında birgə əməkdaşlığa dair memorandum da imzalanıb.